المسائل الثلاثة.إيش مسألة؟ المسألة evet. الأولى لابد أن الله سبحانه وتعالى يفرد بتوحيد الربوبيا وبالأسماء والصفات.برنج مسألة الله زوج جل هم ربوبيته توحيدا هم ده عاد بصفات توحيدا أن نعم ترمعه إفراد الله سبحانه وتعالى بالعبادة لا يعبد لله.إيش الله زوج جل أن إبادة توحيدا تكلش ترمعه الله طنبش قصنا فالله سبحانه وتعالى لا يرضى أن يشرك معه أحد كائنا من كان نبي ولي جني صالح ملك الله <laughs> عز وجل راضي ديك أونا هيتش كاسي كمسا شارك وشاسا نستر پيغمبر وصول نستر ملك جن وصول إنسان وصول هيتش الله عز وجل شارك وشماك ولماز المسألة الثالثة لابد أن المسلم يحقق البراءة من الشرك أهلي يتبرأ من الشرك أهلي بالقلب واللسان والجوارح. شنجي مثلاً شيء إنسان şeyhdən və şirk ehlindən uzaq olmalıdır və bu da həm qəlblə, həm dillə, həm də əzalarla, bədən üzvləri ilə uzaqlığa aiddir. Bil qalb ya'taqid enna kul ma 'ala kuffar kufr və zəlal və la arda bih. Birincisi odur ki, qəlbindən, inkar belə dilin, onlardan uzaq olmaq odur ki, etiqad edir ki, Allah kəfirlərin üzərində olduğu din zəlalət və küfrdən ibarətdir və ona həmişə nəfəridib ona heç vaxt razı ola bilməz. Yusarih bil lisan yaqul və ma ana min al-müşrikīn. İkinci dillə tələffüz etməyə də ki həmişə dillə tələffüz edir ki mənim mişliklərdən deyiləm. لا يشارك الكفار في اعيادهم واحتفالاتهم في طقوسهم في لباسهم. Həsa vaxtı kafirlərə nə onların bayramlarında, nə onlara aid olan əməllərdə, nə onların geyimlərində, adətlərində onlarla ortaqlıq etmir, yəni onlara müşarəka etmir. Nə, necə təmas edirik qeyrə müsəlmanlarla? Necə təmas edirik məsihilərlə, məsihilərlə, məsihilərlə? Nə. Bu da sual çıxdı ki, yaxşı, o zaman biz e, kafirlərlə, deyək ki, yahudilərlə, xristianlarla, məcusiylərlə e, və digər kafirlərlə necə müəmməl etməliyik, necə davranmalıyıq? Qasam an-nas fi't-ta'amul ma'hum ila tarafayn wa wasat. İnsanlar kafirlərlə müəmmələdə 3 yerə bölünürlər. Qesem yata'arrad lahum bil-qatl wa's-sabb wa'khdh al-amwal. Onların 2-si e, Haq, haqdan azmış belə də orta yoldur və orta yolda olan birinci qism odur ki, onlarla e, onların mallarını hələn alaraq onları öldürməklə onlarla müəmmelə edir. Nə. Və qism yəşərkəm fi ayadı muhtifaratun fi nibasim hətə tadhmun nasr alafa salamə anə vahid minhum. İkinci qism isə tam onun əksini edir. Onların bayramlarında, onların adətlərində, onların geyimlərində, hər bir şeylərində onlara orta olur və hətta yerdən baxan o o insanlardan o kafirlərdən zənn edir. Nə? <laughs> Əs-sahihəl-vasat. Doğru ola insa orta yoldur. <laughs> nə feleham bil-əhud, lə nə tə'arruz lähum lə bil-qətl və lə bil-səb və lə bi-əxzəl-əmval. Orta yolun mövqeyi yolu odur ki, onlara borcumuz olan əhdiyəni yerinə yetiririk. Heç vaxt onların mallarından, canlarına, onlara aid olan hər hansı bir şeyə qarşı yenə yani həddi aşmırıq. O <laughs> məhə bu da lə nəşarəkum fi-əyadəm və fi-ihtifalatəm fi-libasihim. Eyni zamanda da onların bayramlarında, nə onların adətlərində, toplanıntılarında, onların geyimlərində onlara bənzənməyək, onlara ortaq olmuruq. Nədəuhum ila Allah. Onları Allah Azərbaycanla dinə dəvət edirik. Nan sah lahum. Onlara daim əsket edirik. Naqul wallahi nurid lakum al-khayr wa kullu al-khayr fi dukhul feydi Muhammad alayhi salatu wa salam. Və, və onlar deyirik ki, biz sizin üçün yalnız xeyir istəyirik və həqiqi xeyir də Muhammad sallallahu alayhi ve sellemin gətirdiyi haqqın ون... din... و... daxil olmaqdadır. Wa ana khaf wallahi alaykum min an-nar lian la baqaytum ala ma antum alayhi fa antum fi an-nar khulud abadi. Biz sizə cəhənnəmə düşməkdən qorxuruq, çünki əgər siz olduğunuz din üzərində ölərsinizsə, əbədi olaraq cəhənnəmə düşəcəksiniz. Al-muslim <hag> la yughshu al-kafir, al-muslim yensih kama naseha an-nabi alayhi s-salatu was-salam, Allahu a'lem. Haqqı müsalman, həqiqi müsalman kafirləri aldatmaz. Həqiqi müsalman Rasulullah sallallahu alayhi ve sellemin. Ə, də kafirləri dəvət etdiyi kimi onları dəvət edər. Düzünə Allah bilir.